Ham hörmətli və dəyərli kanal izleyicilərimiz, hər vaxtınız xeyir olsun. Bu gün sizə Masazır qəsəbəsində çox gözəl və tamamilə fərqli bir üslubda tikilib inşa olunmuş əla bir həyət evini təqdim edirəm. Hörmətli izleyicilərimiz, gördüyünüz kimi bu formada gözəl xarici görünüşü var. Ki mərtəbəlidir? Ümumiyyətlə 2 sot torpaq sahəsində ibarətdir. Bax bu formada gözəl xarici görünüşü var, hörmətli izleyicilərimiz. Həyət yanı sahəsi bu formadadır. Evdə hal-hazırda təmirə endi son tamamlanma işləri, kosmetik işlər qalıb. Bu formada gözəl xarici görünüşü var. Evin üzəri kəvandik daşlarla döşənilib. Həyətində burda belə bir gözəl yaşıllıq saxlanılıb. Çox gözəl və əla bir, yəni dizaynda inşa olunmuş bir evdir. Burada yəni belə bir çardaq kimi düzəldilib. Evin hər bir tərəfi qoşa daşdır. Mərtəbə arası monolit betondur və həyətan sahəsində ümumiyyətlə bu formadadır. Gördüyünüz kimi. Və evin xarici görünüşünü təkrar olaraq sizin yenə təkrar göstərim. Çox gözəl və tamamilə fərqli bir üslubda tikilmiş bir evdir. Qiyməti 94 min manata təklif olunur. Real alıcıya qiymətdə endirim olunacaq. Hörmətli izləyicilərimiz, daxil obevin çəncəsi daha yaxından təqdim edəcəm. Kanalımıza abunə olmağı, videomuzu bəyənməyi unutmayın. Kanalımıza abunə olun ki, satışa çıxan ilk yeni evlərlə birinci olaraq siz tanış olasınız. Bəhvuruq evin birinci mərtəbəsində divar kağızları qalib, divar kağızları alçın zövqünə görə təqdim olunacaq. Burda evin birinci mərtəbəsindədir. Birinci mərtəbədə bir qonaq otağı və bir mətbəx mövcuddur. Burda belə bir, bir geniş qonaq otağıdır və təkrar qeyd edirəm ki, evin divar kağızları alçın zövqünə görə də vurula bilər. Və burda evin arxasında gördüyünüz kimi etərincə boş bir sahəsi var. Evin arxa tərəfində keçid etmək mümkündür. Burda baxın birə bir birinci mərtəbədə ə, mətbəxidir bu formada. Bura evin birinci mərtəbədə olan sayı təq otaq oğuşudur. Pləkanlar malet betondur və üzəli mərmər daşlarla işlənilib. Qısa birm ikinci mərtəbəsini təqiq edəcəm. Gördüyünüz kimi mərtəbələr arası monolit betondur. İkinci mərtəbədə balkon və üç yataq otağı mövcuddur. İkinci mərtəbədə elə hazırdır gördüyünüz kimi burda mərtəbə arası betondur bu belə bir yataq otağıdır bu formada. Otaqların ölçüləri genişdir, normal ölçüdür. Burda digər yataq otağıdır və nəsə çatdırardım ki, çox e, qiymətinə görə əla bir evdir. Ətrafda tam olaraq yaşayışdır. Gördüyünüz kimi tam ətraf yaşayışlı bir ərazidir. Yaxınlığında araz market, 2 nömrəli məktəb və digər şəraitlər mövcuddur. Burda ikinci mərtəbədə olan otaqdır və bu da ikinci mərtəbədə olan sonuncu yəni otaqdır. Bu pəncərələr qarşıda açıqdır, qarşı tərəfi də işıqlıdır. Evin heç bir mənfi xüsusiyyəti yoxdur. Yerləşmə yeri tamamilə, yəni əla bir yerdədir. Baxın burdan da belə bir balkondur. Həyət yan sahəsidir. Qiymətini təklif edirlər ki, qiyməti 94 milyon malikdir. Real alıcıya qiymətdə endirim olmayacaq. Və ev nağd satılır. Nağd şəkildə real alıcıya qiymətdə endirim olmayacaq. İzəli yaşım təşəkkürlər kanalımıza abunə olmağı, videomuzu bəyənməyi unutmayın. Kanalımıza abunə olun ki, satışa çıxan ilk yeni evlərnə birinci olaraq siz tanış olasınız.